Salam, hörmətli tamaşaçılar. Koronavirus bəlasından danışacağıq və bilirəm ki, hər birinizin kifayət qədər bu sahədə maraqlandıran, düşündürən suallar var. Covid pasportu ilə obyektlərə daxil olunması, peyvənd olunub, hətta ölümlə üzləşənlər, uşaqların son dövrlərdə bu bəlaya daha çox düçar olması, yeni ştamlar və bir çox məsələlər. Biz bu məsələlərə daha ətraflı operativ qərargahın üzvü, millət vəkili Rəşad Mahmudovla açıqlama gətirəcək. Rəşad bəy, xoş gəlmisiniz studiyamıza. Və mən inanıram ki, siz bu suallara daha çox incəliyi ilə, yəni açıqlama verməyə qadirsiniz və ona görə də sizinlə söhbətimiz kifayət qədər maraqlı alına bilər. İlkin mərhələdə bilmək istədiyim odur ki, bizim son dövrlər müşahidələrimizdə yoluxma sayının artımı müşahidə olundu. Kifayət qədər rəqəmlər, 4 rəqəmlər artdı, amma bir neçə gündür azalma var. Növbəti mərhələdə bizi nə gözləyir? Əlbəttə ki, artıq il yarımlıq təcrübələr bizə bir çox şeyi öyrədib. Onlardan biri də istənilən bir dalğanın başlanğıcı olduğu kimi bir sonunda olduğunu artıq bilməkdəyik. Təqribən 6 həftəyə yaxın, yəni ay yarımlıq bir müddətdə istənilən ölkələrdə dalğaların pik həddə çıxması və sonra yenidən sönməsi müşahidə olunur. Ölkəmizdə də bildiyimiz kimi avqust aylarında başlayan artma rəqəmləri hamıya məlumdur. Və əfsar olsun ki, keçən ilə müqayisədə, yay ayları ilə müqayisə elədiyimiz zaman rəqəmlərin 10 dəfə daha çox olması bizə həm də gələcək gedişat haqqında da indidən məlumat verir. Sadəcə ölkəmiz üçün deyil, dünyadakı epidemioloji vəziyyətə görə. Ölkəmizdə 4000-ə yaxınlaşan rəqəmlərə çatdıq. Bəli. Bu yay üçün çox yüksək rəqəmlərdir. Xoş olan odur ki, hər nə qədər əfsar olsun ki, itkilərə səbəb olsa da, hal-hazırda rəqəmlər düşməyə başlayır və bu artıq dalğanın söndüyü mənasına gəlir. Və çox zaman epidemioloji gərgin olan regionlarda, ki regionumuz da buna daxildir, ortalama olaraq dalğalar 3 aydan bir, 4 aydan bir təkrarlanma şəklində, əslində yaxın müşahidə eləsək ətraf vəziyyəti biz görərik ki, bəli, 3-4 aydan bir istənilən ölkədə yeni bir dalğa gəlmə ehtimalı var. Hələ ki, dünyada pandemiya olduğu müddət içərisində hər bir ölkədə öz həm iqtisadi, həm tibbi resurslarına görə bu məsələlərə özü hazırlaşdığı kimi cəmiyyətin də hər bir üzvü bu hadisələrə daha yaxşı hazırlanmalıdır. Bircə ipucunda bir rəqəmi də demək istəyirəm. Bəli, indi hal-hazırda rahatlamamız üçün bəs qədər səbəb var. Əmin olun ki, bu rəqəmlər günlər keçdikcə daha da aşağı düşəcək. Ölüm sayıları bir miqdar daha gec düşür. Çünki daha əvvəl yoluxub nəticəsində reanimasiyaya düşən xəstələrin ağırlaşmanın bir dönəmi var. Amma ən əsas bugün bunu sadəcə mənfi bir xəbər və emosiya kimi qəbul bir məqamdır. İnsanlar bilməlidir ki, əgər yay aylarında belə keçən ilin payız aylarında olan rəqəmlərə biz çatdıqsaq, payız mövsümündə ola biləcək daha böyük dalğalar qarşısında hər bir ölkə hazırlıqlı olmalıdır. Yəni, keçən ilki payız dönəmində olan pik rəqəm 5000-kən ehtimal ola biləcək 3-4 qat daha yüksək rəqəmlərlə mövsümü olaraq biz payızda qarşılaşa bilərik. Onun üçün həm əlbəttə ki, aidiyyatı qurumlar və dövlət qurumları ona görə hazırlıq görməklə birlikdə, həm də cəmiyyətin hər bir üzvü də sadəcə stresə girmək deyil. Bu xəstəliklə mübarizədə nələr eləməməlidir, onu bilməlidir. Bunu hər birimiz artıq bilmək məcburiyyətindəyik. Yəni, epidemioloji gərgin vəziyyətlərdə sadəcə məsələ səhiyyə sistemləri üzərinə deyil, hər bir vətəndaşın üzərinə düşür əslində. Bunu biz dərk etməklə birlikdə bir də hal-hazırda əlimizdə qızıl vasitə olan peyvəndlənmənin dalğanın pik hədlərində deyil, dalğa sönmüşkən eləmək lazımdır ki, bədənimiz İki peyvənd nəticəsində ola biləcək dalğalara hazırlıqlı olsun, əlbəttə ki, onun üçün bir zamana ehtiyac olur. Peyvənddən söz düşmüşkən, məsələn, bizim məşhur müğənnimiz Səyyad Əlizadə indi hal-hazırda ekmo aparatına qoşuldu və köçürüldü başqa bir xəstəxanaya. Məsələn, ailə üzvləri tərəfindən, səhv etmirəmsə, belə bir bəyanat oldu ki, qeyd elədilər, daha doğrusu fikir bildirdilər ki, peyvənd olunmuşdu. Bəli. Amma peyvənd olunmasına baxmayaraq müalicə olundu, ağırlaşma baş verdi, hətta xəstəxanada köçürüldü və ekmo aparatına qoşulma həddinə qədər gəlib çatdı və ekmo aparatına qoşulma artıq ağciyər funksiyasının zədələnməsi kimi izah olunur kifayət qədər. Buna necə izahat verə bilərsiniz? Əslində, bunun izahatı çox sadə bir şəkildə mövcuddur. Sadəcə indi deyil, əslində, yüz illərdir bilinən bir həqiqətdir. Sadəcə COVID-19 başda bizi çox qorxutduğuna görə, keçən il, məsələn, ona qarşı
davranma biçimi dünya səhiyyəsi bilmirdi və daha çox çaşdıranlar da 4-cü sənaye inqilabı ilə birlikdə hansısa süni bir yaradılışdan söhbət gedərək bununla mübarizədə səhiyyəçilər belə nə edəcəklərini bilmirdilər. Amma biraz əvvəl dediyiniz məsələdə mən də bugün oxuduğum zaman diqqət elədim. Həyat yoldaşı bildirib ki, bir doz artıq peyvənd olunmuşdu. Bu elə göstərir ki, Dünya Səhiyyə Təşkilatının ən son tədqiqatlarında yazıları var və bunu dəfələrcə paylaşdıq. Bəli. Tək doz peyvənd peyvəndlənməmiş insandan eyni mənaya gəlir. Peyvəndin effektinin alınması üçün ikinci dozun olunması, ikinci dozdan sonra ən azından 2 həftənin keçməsi lazımdır. Bu bir. İki, hal-hazırda artıq bilinir ki, Türkiyə bunu açıq bir şəkildə 2 gün əvvəl oradakı bilim qurulu artıq bunu açıqladı. İki doz Sinovac olunmuş insanların 6-cı ay tamamlandıqdan sonra 3-cü dozu olunmadığı müddət içərisində onun peyvəndinin istənilən effekti alına bilinmir. Doğru. Amma 3-cü doz olduqdan sonra bir anda xəstəxanaya düşmə ehtimalları, yəni mən yenə deyirəm, bu cümlələri çox diqqətlə bir daha sadalamaq istəyirəm. 2 doz Sinovac vurulduqdan sonra 6 aya yaxın zaman keçdikdən sonra antitelimiz olsa belə qoruyuculuq azalır. 3-cü doz əlavə olunduqdan sonra xəstəxanalara düşmə ehtimalı 39,9%-dən 1,5%-ə düşür. Aradakı fərqə baxın. Böyük fərqdir. Eləcə də Pfizer üçün daha sonraki dönəmdə, yəni Pfizer-ın istifadəsi dünyada son 3-4 ay içində olduğuna görə, xüsusən bölgəmizdə, Pfizer üçün 2 doz olanların bu qoruyuculuqda daha effektiv olduğunu, əlbəttə ki, 6-cı ay olduğunda nələr olacaq, onu zaman göstərəcək bizə. Ona görə mənim Səyyad müəllimlə əlaqəli deyəcəyim odur ki, Allahdan əvvəla şəfa diləyirik, çünki bəs qədər ECMO-ya qoşulmaq hadisənin bəs qədər artıq nəzarətin son məqamından çıxma ehtimalı olma reallığını göstərir. Amma yoldaşının dediyi kimi, bir doz peyvəndi hamıya mən fürsətdən istifadə edərək bir diqqəti bir məqama çatdırmaq istəyirəm. Xüsusən dalğa zamanı müşahidə nə oldu? Bütün insanlar kütləvi bir şəkildə peyvəndlənməyə gedirdi. O biraz da problemlər yaradırdı. Çünki yoluxmanın pik həddə olduğu zaman ölkədə bu qədər insanların bir yerə toplanması yayılmanı daha da artırırdı. Və insanlar zənn edirlər ki, peyvəndi yoluxmanın ortasında vurdurmaq sanki bir antibiotik istifadə eləmiş kimi bir xəstəliyin qabağını alacaq. Deyil. Peyvənd həmin dönəm üçün qoruyuculuq funksiyası daşımır. Peyvənd vurduğumuz zaman biz 2-3 ay sonrası ola biləcək problemlərə görə özümüzdə qoruyuculuq immunitet qazanırıq və bu immunitetin xəstəliyin yayılma və ya yoluxma məsələsində deyil, bunun daha çox faydası xəstəxanaya düşmə, düşdüyümüz zaman ağırlaşma, ağırlaşanlar içərisində həyatını itirmə məsələsində peyvəndlənməmişlərlə peyvəndlənənlər arasında müzakirəsi olmayacaq qədər böyük bir fərq olduğu həm ölkəmizdə, həm dünyada elmi əsaslara söykənərək rəqəmlərlə ortaya qoyulmuşdur. İki Sinovacdan sonra qeyd elədiniz ki, üçüncü peyvəndə o 6 ay tamam olandan sonra zəifləyir. Üçüncü peyvəndə Sinovac olmalıdır, yoxsa elə faiz... Orada fərqi yoxdur. Hətta dünyada göstərilir ki, çarpaz reaksiyanın daha effektiv olması üçün fərqli, adının nə olması önəmli deyil. Fərqli peyvəndin istifadə olunması reaksiyanın effektivliyini daha da artırma ehtimalı var. Rəşad bəy, bir məsələ var. Bu COVID pasportu verilir, peyvənd olunur, COVID pasportu alır və yaxud da ki, yoluxdu, immunitet sertifikatı aldı o 14 gündən sonra və bizdə indi bəlli yerlərə girişlər, idman zalları, restoranlar, mollara girişlər yalnız bu pasportlar sayəsində mümkündür. Amma sizin də vurguladığınız kimi, hamının da bildiyi kimi peyvənd olunan şəxsin yoluxmama ehtimalı yoxdur təbii ki, düzdür mü? O yoluxa bilər. Və o yoluq öz COVID pasportu ilə bərabər yoluxmuş COVID pasportlu şəxslərin o obyektlərə girməsi ilə yoluxma ehtimalı yenə olan və COVID pasportu olmayan şəxslərin o obyektlərə girə bilməmə məhdudiyyətinin arasında nə fərq var? Yəni burada bu səbəb nədir buna gətirir? Yəni həm sahibkarlar da biraz narazılıq edirlər ki, biz itiririk, artıq müəyyən müştəri problemi yaşayırlar. Bu müqayisəyə necə baxırsınız? Necə? Əlbəttə ki, əslində bunun açıqlaması var, buyurun, çox konkret bir şəkildə, amma unutmamaq lazımdır ki, elə məqamlar var ki, orada mütləq doğru və mütləq səhv axtarmanın yeri yoxdur. Nisbilər üzərindən hərəkət olunur. Unutmamaq lazımdır ki, hər nə qədər peyvənd olunmuşlar və yaxud yoluxduğumuz zaman bizim yenidən yoluxma ehtimalımız azalsa da, daha doğrusu var olsa da, yoluxduğumuz zaman ağızdakı virusun sürətli artıb və ətrafa yayma ehtimalı peyvənd olunmamışlarla nisbətdə daha azdır. Bu bir. Yox deyil, amma peyvənd olunmuş insanın
yoluxduqdan sonra bir daha təkrar edirəm, ətrafa xəstəlik yayma ehtimalı daha azdır. Bu dünyada bizim ölkə üçün deyil, dünyada bilinən bir həqiqətdir. İkinci bir misal, hadisə sadəcə tibbi məsələ deyil. Hamıya məlum oldu ki, dünya iqtisadiyyatı son illərin ən böyük zədəsini aldı və hal-hazırda tibbi məsələlərlə birlikdə, insan haqları ilə birlikdə həm də iqtisadi fəallığın bərbası üçün hər bir ölkə dünyada Dünya Səhiyyə Təşkilatı tərəfindən məsləhət görülən, elmi əsaslara söykənən nisbi doğru yolları seçmək yolu məcburiyyətə daşıyır. Ona görə mən düşünürəm ki, burada hal-hazırda hamını evə bağlamaq yerinə ən azından ehtimal olaraq özü yoluxduğu zaman həyatı təhlükə yaratma, xəstəxanaları zəbt etmə ehtimalı az olan peyvəndli insanların və yaxud sertifikatı olan insanların, yəni xəstələnib qısa müddət içərisində olubsa, sağalıbsa, bunların həm özü üçün təhlükə yaratmadığı kimi, həm də biraz əvvəl vurguladığım kimi, peyvəndlənmiş insanların ətrafa yoluxsalar belə xəstəlik yayma ehtimalı daha azdır. Bu dəfələrcə azdır digər xəstələrlə. Ona görə belə olunca hal-hazırda dövlət tərəfindən seçilən bir yol budur. İkinci bir məqamı da diqqətinizə çatdırmaq istəyirəm. Zaman içində dünyamızda bizlər də çox şey öyrənirik. Bunlardan biri də zaman içərisində fikirləşirəm ki, bu reallıqla biz daha çox qarşılaşacağıq. Artıq ölkədə hər nə qədər peyvəndlənmiş və peyvəndlənməmiş iki kateqoriyalar dünyada yaransa da, bu daha çox bu sərt qapanmalar və yaxud əngəllənmələr daha çox dalğanın pik nöqtəyə qalxma dönəmində keçərli olacaq. Əmin olun ki, zaman keçincə yəqin ki, biz nəyi öyrənəcəyik? Dalğalar söndükdən sonra, dalğalar arasında olan boşluq zamanı insanların məkanlara girişi ilə əlaqədar peyvənd olunanlarla olunmayanlar arasında fərq qoyulmayacaq. Hər nə qədər bu tətbiqi geniş bir şəkildə dünyada hələ vüsat tapmasa da, mən bir həkim kimi dünya tarixində, tibb tarixində olan hadisələri və bu hadisələri araşdırıb, onları belə necə deyərlər, dinamik gedişatına baxdığım zaman düşürürəm ki, yəqin ki, bunu biz də yaxın gələcəkdə görəcəyik, yaşayacaq. Bu yoluxub sağalma məsələsində toxunum. Yəni, bəndəniz, mən şəxsən özüm, yəni biz COVID-ə yoluxduq, biz də ailə üzvlərimiz, amin, bitdi, yəni o dönəmi keçirdik. Amma çox mənim bir müşahidə elədiyim prosedur oldu da. Bir özümdən çıxış eləyərək və ətrafımızı düşündürən bəzi sualları elə vermək istəyərdim. Məsələ nədən ibarətdir? Yoluxdun, cavab pozitiv çıxdı və sən 14 gün evdə təcrid olunursan. Bir məsələ var. Təcrid tibbi yardım analizi götürür. O analizin cavabında gecikmə baş verir. Burada izah olunur ki, çoxdur, yüklənmələr var filan. Bu bir problemə gətirir. Çünki cavab gecikdikdə yoluxan insanın tam yoluxub yoluxmaması barədə şübhəsidir. Fikirləşir ki, bəlkə mənə soyuq olub. Çox adam onu qəbul eləmək istəmir və o kənara çıxır. Cavab çıxandan sonra məlum olur ki, bu COVID-dir, bu yoluxdurdu. Bu bir problem yaşadır. Və bu məsələdə 14 gün bu adam təcrid olunur. Qan analizi verməlidir, rengen olmalıdır, KT məsələləri çıxa bilər, ağırlaşa bilər. Evdən çıxmaq olmaz və neynəsin? Çox gözəl sual. Əslində, hamını düşündürən və daha çox insanları stresə salan məqam budur. Hamı da bilir ki, virutik xəstəliklərlə mübarizədə bədənin güc qazanması üçün, daha doğrusu güc itirməsinin ən böyük səbəblərindən biri dərmanlardan çox stresə düşməmizdir. Psixoloji məsələlər bəli. Dünya artıq, baxın, dünən sıra gün Almaniyada yenidən klinik protokollar yeniləndi, COVID-in evdə müalicəsinə əlaqədar. Konkret bir şəkildə, hər bir vətəndaşa evində parasetamol rezervində olsun. Ondan başqa heç bir şeyə ehtiyacı olmadığı bilinir artıq. Yəni, vətəndaş olaraq biz COVID diagnozu qoyulmamış olsa belə, pandemiyanın olduğu müddət içərisində, bugün dünyada belə bir bəla var, istənilən qripal bir simptomumuzu hiss etdiyimiz zaman, biz özümüzü təcrid etmək məcburiyyətindəyik. Bu bir kərə vətəndaş məsuliyyətidir. Bunun dövlətçilikdən heç bir şeydən əlaqəsi yoxdur. Biz ətrafımıza, sevdiklərimizə qarşı olan məsuliyyətimizdir. Evdə oturduğumuz zaman insanların ikinci sualı əmələ gəlir. Bəli, mən əgər COVID-əmsə, gecikmiş analizin nəticəsinə görə müalicəm gecikəcək. Mən zamanında sistemləri vurdurmalıyam, həkim çağırmalıyam. Bu çox böyük bir yanlış yanaşmadır. Bu fürsətdən istifadə edərək bugün bunu bir həkim kimi bildirmək istəyirəm ki, dünyada və ölkəmizdə də göstərilib ki, ən çox fəsadlaşmalara səbəb və həlli mümkün olmayan reanimasyon hadisələrinin altında evlərdə lazımsız yerə istifadə olunan ilk gündən etibarən sistemlər, antibiotiklər və güclü immunosupresiv dərmanlar səbəb olub. Ona görə dünya
en azından bir basit bir şey bilək. Avropa ülkelerinin heç birisinde xəstə evdeyken o ilk bir hafta 10 günlük müddət içerisinde xəstəyə nə antibiyotik, nə də hər hansı bir dərman göndərilmiş. Xəstələrin istifadə etdiyi sadəcə evində hamımızın əli çatan antibiyotik, daha doğrusu vitaminlər ola bilər. O da məcburiyyət deyil. Əsasən, maya qəbulu falan maya deyil. Qəbulu da ağızdan, damardan deyil. Çay olaraq, su olaraq. Əlbəttə ki, tarixdən bizim bildiyimiz hadisələr. İndi insanlarda belə bir təzadlı fikir əmələ gəlir. Nə oldu, doktor, bu qədər sadələşdirdiniz, onda bu ölümlər nəyə görədir? Ölümlərin səbəbi nəzarətdən çıxan xəstəliyin ağciyərdə vermiş olduğu zədənin miqdarı ilə əlaqəlidir. Bunu bilmək lazımdır. Artıq bu konkret bilinir. Heç bir antibiotik, heç bir immun supresiv, heç bir sistemik sistem vasitəsilə damara vurulan mayenin bu virusun sağalmasında rolu yoxdur. Əgər bunları vurub evdə biz sağalırıqsa, sağalmanın səbəbi əslində bədənimizin özünün bu virusla qarşı olan mübarizəsidir. Yenidən keçmiş tarixə geri dönürük və atalarımızın misalı yada düşür. Qripi müalicə etsən bir həftəyə, etməsən 7 günə müalicə olur. Bunun mənası nədir? Yəni etsən də etməsən də qrip özü gəlib gedici bir hadisədir. Covid-19'da da bu artıq 12-14 günə qədər uzandığına görə insanlar evdə ilk gündən etibarən saturasiya onsuz da birinci həftədən sonra düşməyə başlayır, əgər düşərsə. İnsanlar ilk gündən sırf bədənlərində şiddətli ağrılar var, yüksək hərarət var deyə evə mütləq bir şəkildə qoruyucu yüksək dozada xəstəxanalarda istifadə olunan dərmanların istifadəsi lazımsızdır sözü istifadə eləsəm doğru olmaz. Çox təhlükəlidir, təkrar edirik. Bunu dünya ekspertləri artıq dəfələrcə təkrar edir. Və əfsuslar olsun ki, bugün ölkəmizdə evlərdə cəmiyyətin özləri tərəfindən, üzvləri tərəfindən və ətrafda bilmədən bəzən səhiyyətçiləri tərəfindən reanimasiyalarda istifadə olunan ağır dərmanların sanki erkəndə istifadəsinin faydasından yararlanacaq deyə istifadəsi qəbul edilməz, təhlükəli, hətta bəzi məqamlarda inanın ki, tibbi nöqtəyi nəzərdən tibbi cinayətdir deyə bilərik. Yəni, bunu nəzər alaraq mən fürsətdən istifadə edərək deyilən suala dönürəm. İstənilən bir insan yoluxduğu haqqında şübhələr olduğu zaman evində özünü təcrid edir. Ən başda ona görə deyil ki, ətrafına yaymamaq üçün. İki, analiz çıxdıqdan sonra evdə istifadə edəcəyi dərmanlar minimum, biraz əvvəl dediyimiz kimi vitaminlər və hərarət düşürücü parasetamol qrupasından bir dərman istifadə edə bilər. Onun xaricində ancaq birinci həftədən sonra saturasiya 88-in altına düşdükdən sonra oksigenə tələbat artdığı zaman biz xəstəxanalara getmə haqqında fikirləşə bilərik. Bu həm də lazımsız yerə xəstəxanalara getmənin qarşısını almaqla birlikdə yataq çarpayı rezervlərimizin tükənməməsinə, insan resurslarının daha effektiv istifadəsinə və eləcə də lazımsız yerə xəstəxanalara gedən cəmiyyət üzvlərinin xəstəxanada, xəstəxana daxili infeksiyalara yoluxaraq daha ağırlaşmasının qarşısını alınması üçün. Şübhəsiz xəstəxanada virus yükü daha ağırdır. Virus yükündən başqa xəstəxanalarda bak antibiyotiklərə müqavimətli, təhlükəli bakteriyalar var. Bəli. Biz onunla istənilən bir kateter bizim ətrafımızda istifadə olunduğu zaman bizə yoluxdurma ehtimalı var ki, virus gəldi gedərdir. Biraz əvvəl dediyimiz kimi. Bəli, bəli. Amma antibiyotika müqavimətli infeksiyaların hələ 20 il bundan qabaq aparılan tədqiqatlar göstərilib ki, İngiltərədə, Londonda, reanimasiyalarda belə ölüm faizi 90%-in üstündədir. Bu qədər sadə bilinən reallıqları bilərkən, mən fürsətdən istifadə edərək deyəcəyim odur ki, o cəmiyyətlər qazanacaq ki, bu məsələdə, bu problemlərin həllində uğur qazanacaq ki, cəmiyyət bu hadisələrə sadə bir şəkildə yanaşaraq, evdə qorxmadan, stresə girmədən gözləmə yolunu seçəcək və əgər saturasiya düşdüyü zaman xəstəxanaya getmə və eləcə də biraz əvvəl dediyiniz sualın ikinci bir hissəsi var ki, insanlar illaki ikinci həftə bitdikdən sonra gedib analiz verməliyəm, analizə ehtiyac yoxdur. Çünki dünyada bilinir ki, virusa biz yoluxduqdan sonra ortalama 7 gündən, maksimum 10 gün içərisində bizim bədəndəki virus PCR analizi negativləşir. Amma bədəndə olan xəsarət davam edə bilər, bu sadəcə zaman içərisində bədənin özünün həll edə biləcəyi məsələlərdir. Buna görə də mən düşünürəm ki, burada sadəcə cəmiyyətin üzərinə yük düşmür, əslində
ki bitkilərinin də insanları qorxutmadan doğru yöndə onları təlimatlandırması, səhiyyə qurumlarının bugün dövlətin rəsmi qurumlarının vermiş olduğu təlimatların insanlar tərəfindən istifadəsi məncə təhlükəli olan tendensiyaların qarşısını almaqda bizə kömək edəcək deyə düşünürəm. Yəni yoluxdurmur bu şəxs artıq 14 gündən sonra 14 gündən sonra, sonra yox, onun yoluxdurma təhlükəsi və onu yenidən test eləməsinə də ehtiyac yoxdur. Ehtiyac yoxdur yox, yəni. Anladım. Bir bu peyvəndə gəlmiş söhbət yenə gəlir o peyvəndlənmə məsələsi. Bu saxta Covid pasportları məsələsi çıxdı gündəmə. Mənim yadımda da sizin müsahibələriniz olmuşdu. Bunu bu həqiqətən də bir düzgün olmayan və bu təhlükəli ölümü satın almaq kimi belə. Bəli, İndi bu prosesdə görürsüz nə qədər həbs edilənlər də oldu bu məsələyə. Yanaşmanız necədir hal-hazırda və necə görürsünüz? Əfsar olsun ki, yəni bu sadəcə ölkəmiz üçün deyil, dünyada ümumiyyətlə peyvənd məsələsinə qarşı hər zaman tarix boyunca da bildiyimiz bir həqiqət var ki, hər zaman dünyada peyvəndə qarşı olanlar və peyvənd tərəfdarları İki ayrılıb və bu dönemde de o insanlar ki saxta pasport almağa niyet ediblər və bunun niyetine uygun bir şekilde hansısa səhiyyəçiləri buna müsbət reaksiya göstəriblər. Əslində biri suiqəst edən, biri de suisit. Yəni ikisi de nəticə itibarlı özünə qarşı bir təhlükə yaratmaqdan başqa bir şey deyil. Amma onların düşüncəsi fərqlidir. Onlara qulaq astığımız zaman onlar düşünürlər ki peyvəndin verə biləcəyi zərərlərdən özlərini qoruyurlar. Mən bir misal vermək istəyirəm. Buyurun. İlk peyvənd 1800-cü illərdə Edward Jenner deyilən bir həkim tərəfindən çiçək xəstəliyinə qarşı ortaya qoyulanda Londonda bu xəstəlik peyvənd ortaya çıxdıqdan sonra 3 il içərisində xəstəlik söndü və bu proses ciddi bir şəkildə ölümə səbəb olan xəstəlik nəzarət altında alındı. O zaman belə o effekt alınmasına baxmayaraq ona qarşı bir böyük kütləvi etiraz əmələ gəldi. Və dini yox edən insanlar deyə bir peyvəndlənmiş insanları ona oxşatdılar və üzərində çiçək peyvəndinin bildiyiniz kimi qolda bir izi var və deyirlər ki, axtaraq kimin üzərində o iz varsa o şeytanın dünyaya göndərdiyi insandır, şeytan canına girib və gələcəkdə dinimiz üçün böyük bir təhlükə yaradacaq. Bu hadisə 1800-cü ildə olduğu kimi 1800-ün sonuna doğru da gəldiyimiz zaman yenə biz dünyada Pasteur'un quduza qarşı olan peyvəndində də yenə eyni hadisələri özü xəstəliyi yaratdı və peyvəndi yaradaraq maddi imkanları artırmaq üçün atılan bir addım kimi ki 1920-ci illər, 50-ci illər, hətta 2010-cu ildə bilirsiniz ki otizm deyilən bir xəstəlik yaradır deyə İngiltərədə bir çox tanınmış bir həkim buna qarşı etiraz etdi. Sonra altında tamamən Lancet-də çıxan jurnalın belə tamamən bilgilərin saxta olduğu, hətta onun altında bir məqsədin durduğunu ortaya qoyuldu. Yəni, qısacası deyəcəyim nədir? Tarixə baxdığımız zaman, bugünə qədər peyvəndə qarşı son 220 il içərisində aparılan mübarizədə biz bircə peyvənd ələhdarının tarixdə adını xatırlamırıq. Amma əmin olun ki, hal-hazırda dünya tibbi və ən azından tibbi savadı olan insanlar tarixdə biraz əvvəl dediyimiz Edward Jenner'in də, Pasteur'in də, Şahinin də, yoldaşının da adları bugünə qədər tarixdə xatırlanır, bundan sonra da xatırlanacaq. Aynen. Çünki peyvənd unutmamaq lazımdır ki, hansı tərəfə çəkərsək çəkik, infeksiyon xəstəliklərdə nəzarətdən çıxa biləcək epidemiyalar və pandemiyaların mübarizəsində tibbi tərəfdən o hadisənin söndürülməsi üçün istifadə oluna biləcək hələ ki dünyada elmə məlum olan tək vasitədir. Bu vasitədən də istifadə etmək Lə, mən düşünürəm ki, biz COVID-19 pandemiyası ilə də dünya olaraq mübarizə aparıb sonunda qalib gələ biləcək. Bu ştamlar yayılır, müxtəlif adda, hərəsinə bir ad verilir filan. Biz sizdən bir qədər öncə söhbətimizdə də siz daha çox bunun üzərinə getməməyi hesab edirsiniz ki, məncə bunun bir adların üzərində dəyişiklik elədikcə fikirlər yayınır. Fərqləri varmı? Fərqlər nədən ibarətdir? Yanaşma yoxsa elə standart olaraq bunun adı dəyişir, mutasiya uğruyur? Təsir mexanizmi necədir? Necə qorunsunlar? Bəli, o fərqli təzadlı fikirlər ortaya qoyan insanlar və ya tip içərisində olmayan insanlar bəzən hər yeni ştamın adını eşitdikcə dünyada yeni bir hadisənin sanki hazırlanır bu, belə bir abu hava yaranır. Buna bəsit bir açıqlama vermək olar ki. Buyurun. COVID-19 kimi tarixdə bilinən bütün qripal xəstəliklər, üst tənəffüs yolu infeksiyalarında olan RNT virusları tarix boyunca ildə 3-5 dəfə
mutasiyaya məruz qalır. Və zamanında bu bizim üçün çox maraqlı olmadığına görə 3 il bundan qabaq influenzanın hər bir mutasiyasına dünya bir ad vermirdi. Amma COVID-19 dünyada bu qədər təhlükə yaratdığına görə yeni mutantların hər birinə Latin əlifbasında olan hərflərə uyğun bir şəkildə adlar verilir. Müxtəlif adlar. Bu adların sadəcə adın nə olmasının önəmi yoxdur. Bilinən bir həqiqət var ki, hələ ki COVID-19'un yeni mutasiyaları daha çox yoluxdurma ilə özünü ortaya qoyur. Çünki bir canlı olaraq onun da öz necə deyərlər, genetik yaddaşı üzərinə bir məsuliyyəti var ki, özünün davamlılığını saxlasın. Bu davamlılıqla mübarizə bəlli bir müddət insanoğlu ilə bu virus arasında mübarizə davam edəcək və dünyada bilinən, hətta bugün Hande Harmancı oğlu da bu məsələ ilə əlaqədar Dünya Səhiyyə Təşkilatının fikrini ortaya qoydu. Dünyada yeni ştamların effektsizləşdirilərək sonunda insana təhlükə yaratmayacaq formaya dönməsinin tək yolu ölkəmiz üçün deyil, bütün dünyada kütləvi peyvəndlənmənin daha sürətli bir şəkildə olması. Çünki yavaş-yavaş olan peyvəndlənmə zaman içərisində vəziyyətdən çıxan yeni ştamların əmələ gəlməsinə və bu hadisənin sönməməsi üçün bir imkan yaratdığına görə artıq dünyada mən düşünürəm, yəni biz yəqin ki razılaşarsınız mənimlə ki, 6 ay bundan qabaq peyvəndə qarşı olan münasibətdən bugünkü münasibət arasında çox böyük fərq var. Bəli, bəli. Ətrafımızda, elə özümüzdə də müşahidə edirik. Əlbəttə ki, insanlar... onun üçün bu insanlıq onsuz da anlayacaq bunu. Yaşadıqca bəncə daha çox. Amma mən fürsətdən istifadə edərək hər kəsin bilmədən bu səhv yola getməməsi üçün yenə biz məcburuq ki, insanlara xəbərdarlıq edək. Payızda ola biləcək ən böyük dalğalar ehtimal olunur. Keçən ildə elə oldu. Bəli. Bu ildə payız aylarında noyabr olacaq, dekabr olacaq. Bunu dəqiq ortaya qoymaq mümkün deyil. Amma bilinən bir həqiqət var. Arzu edək olmasın. Amma dünya elmi deyir ki, olacaq. Tarixdən də biz bunu bilirik. Olacaqsa, öz immunitetimizə sadəcə güvənməyək. Çünki elə ola bilər ki, xəstəxanada sağalma ehtimalımız varkən, biz oksigenə ehtiyacımız olduğumuz zaman bütün dünyada olduğu kimi xəstəxanalar o qədər dolu ola bilər ki, günlük yoluxma sayı o qədər arta bilər ki, biz xəstəxanaya getmə fürsəti tapa bilmərik. Bu qorxu üçün deyil. Ona görə bunun sadə yolu var. Göstərilib ki, peyvənd olunanlarla, xüsusən son 2-3 ay içərisində bədənində yeni antigen yaradılmış, yeni bir peyvənd vaksinlənmiş insanların xəstəxanada ağırlaşma və həyatını itirmə ehtimalı digərlərinə müqayisədə 95%-ə qədər daha aşağıdır. Bu qədər açıq görsənən bir rəqəm qarşısında fərqli bir şəkildə fikir ortaya qoymaq məncə ən başda özünə və sevdiklərinə qarşı məsuliyyətsiz davranmadı. Çox üzr istəyirəm, çox davam eləyəcək, bizim bir reklam aramız olacaq. Oldu, əlbəttə ki. Tut.az-ın mobil əlavəsi artıq telefonunuzda. Mobil tətbiqi elə indi yükləyib, bütün üstünlüklərdən yararlanın. Axtardığınızı daha rahat tapın. İstədiyinizi daha tez satın. We'll be right back.
Koronavirus bəlasından danışırıq. Qonağımız operativ qərargahın üzvü Millət Vəkili Rəşad Mahmudovdur. Rəşad bir qədər öncə fikrinizi tamamlayıb reklam arasına görə qaldı. Buyurun, davam edə bilərsiniz. Bəli, bu insanlar arasında həqiqətən bu peyvəndlənməsinə baxmayaraq yoluxmaların olması və bəzi çaşdırıcı məqamlar ki, əslində açıqlıq gətirdik. Bir kərə peyvəndlənmə, yenə təkrar edirəm, tam 2 doz alındıqdan sonra və 6-cı ay olmadan təkrarlandıqdan sonra keçərlidir. Yəni, istənilən dalğanın ortasında olan peyvəndlənmənin o dalğadan bizi qoruyucu bir xüsusiyyəti yoxdur. Bəli. İkincisi, peyvənd bizi yoluxmadan qorumur, bizi ağırlaşmadan qoruyur. Bunu bənzətmək üçün Titanic filmini hər kəs izləyib. Əgər biz bir gəmidə olduğumuzu düşünsək, bəli, o gəmi içərisində bugün ehtimal var ki, bir dalğa gəlsin, bir burulğana düşək. Bu burulğan zamanı gəmidə iki tip insanlar olur. Biriləri üzərində qoruyucu ciletləri olan, bir də qoruyucu ciletləri olmayan. Peyvənd bizim üçün qoruyucu cilet rolunu oynayır. Bu, bizim gəmimizin batmaması mənasına gəlmir. Əgər biz dənizdə boğulma ehtimalımız olarsa, əlbəttə ki, yaxşı üzənlər vəziyyətdən çıxa bilər. Amma əlbəttə ki, qoruyucu cileti olanlar ehtimal ola biləcək böyük dalğalar qarşısında daha çox zaman qazanmaq. Zaman da nədir? Dediyimiz 2 həftə virus xəstəliyi geri dönüşü olan zədələnmə verir bədəndə. Yəni, yaşadıqdan sonra mən bir insan görməmişəm ki, ağciyərində istər 90% olsun, istər 80% olsun zədələnməsi, 3 aydan sonra baxdığımız zaman geridə 1%-lik bir ləkə qalsın. Hər şey tam düzələ bilən bir xəstəlikdən üz-üzəyik. Ona görə, biraz əvvəl gəmi misalında dediyimiz kimi, bizlər peyvəndlənərək özümüzü daha sığortalı hissədə, təhlükəsiz hissədə saxlayaraq, ola biləcək böyük dalğalar qarşısında bununla mübarizədə özümüz güc əldə etmiş olarıq. Ona görə buradan fürsətdən istifadə edərək düşünməsinlər ki, bizlər peyvənd təşkilatlardan və ya şirkətlərinin durmadan reklamını məqsədlə deyirik. Yox, dünya tibbinə bu məlum olan bir həqiqətlərdir. Epidemiolojik gərgin vəziyyətlərdə eləyəcəyimiz tək əlimizdə çarələrdən biri də peyvəndlənmədir. O günə qədər ki, bu proses dünya üzərindən bu bəla soğuşub uzaqlaşacaq. COVID-19 tamamən yox olmayacaq. Sadəcə, digər viruslar kimi insan üçün təhlükəsiz formaya gəldikdən sonra bizim nə peyvəndə, nə də bu təlaşa adiləşəcək. Bəli, ehtiyacımız olmayacaq. Məsələn, peyvənddən danışmışkən yenə, yoluxub sağalan insanların immun sertifikatında 5 ay ərzində yenidən peyvənd oluna bilərsiniz. Məsələn, mən özümdə də görürüm, tarix verilib, o tarixdə artıq hesab edirəm ki, 5-6 aydan sonra mən gedib peyvənd olunmalıyam. Bunun müddətində antitelimi yoxladıb eləməlidir bu insanlar, hansı ki yoluxublar və hansı müddət? 5 ay, bəlkə 3 ay da eləsə daha effektiv olar. Siz necə hesab edirsiniz? Əslində bu sualın cavabı ilə əlaqədar biraz araşdırma apardığım zaman 1953-54-cü illərdə Amerikada olan xəstəlik zamanı yenə bir böyük bir yayılmış xəstəliyə qarşı istər poliomiyelit, digər RNT xəstəlik viruslarından məruz qaldığı ölümlərə səbəb olan bir xəstəliklə mübarizədə tanınmış bir professorun, hansı ki peyvəndi taparaq 20-yə yaxın peyvəndlə dünya tarixinə iz buraxmış Heberman, səhv eləmirəmsə, adında bir elm adamının bir yazısı vardı. Deyir ki, RNT viruslarında, COVID-19 da RNT virusudur, o zamanın bilgisi ilə deyir ki, RNT viruslarında ortalama xəstələnmiş olsanız belə pandemiya və epidemiya davam edirsə, ortalama 3 ay içərisində peyvəndlənməyə getməniz tövsiyə olunur. Çünki antikorunuz olsa belə zaman keçdikcə onun bu xəstəliyə, yeni mutasiyalara qarşı qoruyuculuq effekti getdikcə azala bilər. Bu, mən deyirəm, bu məlumat təqribən 80 il bundan əvvəl elmi tədqiqatlarla subut etirilmiş bir məlumatkən, bugün də dünyada bilinən odur ki, hələ ki, əlçatanlıq az olduğuna görə hər bir ölkə öz imkanları daxilində, eləcə də Dünya Səhiyyə Təşkilatının verdiyi imkanlar daxilində qərarlar verilir. Artıq mən düşünürəm ki, gələn ilə biz belə bir yeniliklə gedəcəyik dünya elmi olaraq ki, Sinovac peyvəndi olanların hətta 3-cü dozunun 3-cü aya indirilməsinə ehtiyac olacaq. Pfizer və digər mRNA deyilən yeni texnologiyanın hazırlanmış peyvəndlərlə əlaqədar konkret bir söz demək mümkün deyil. Onlarda hələ ki 6 ay durur. Ona görə mən fürsətdən istifadə edərək bildiyim qədəri ilə hal-hazırda bir əngəl yoxdur. Yoluxmuş insanlar belə, daha əvvəl peyvəndlənməmişsə belə, mən düşünürəm ki,
indiki dünyada olan gergin epidemiolojik vəziyyəti nəzərə alaraq, ortalama 3-cü aydan sonra əlləri peyvəndə çatırsa, markasını soruşmadan mütləq etmələri onlar üçün daha təhlükəsiz bir həyat imkanı yaradacaq deyə düşünürüm. Həkim, sizin özünüz də maraqlısınız da bizim üçün, tamaşaçılar üçün də. Sizdə proses necədir? Peyvənd olunmuşsunuz, mən həm xəstələnmişəm, həm iki peyvənd olunmuşam və üzərindən də düşünürəm ki, hələ ki bizim ölkədə yoxdur, amma qanun çıxdığı zaman hər 3 aydan bir yeni rapel, tək doz peyvəndimi əlavə elətdirməyi arzu edirəm. Maraqlı. Yəni bu çünki artıq dünyada bilinən bir həqiqətdir və bir də rəqəm göstərmək istəyirəm sizdə. Almaniyada, İsraildə və bir çox dünya ölkələrində həkimlərə, yəni yüksək risk altında olan əhalinin xəstələrlə üz-üzə qalan hissəsində əlavələrin 3-cü ayda olunması təklif olunmuyor, bir tətbiq olunur. Tətbiq olunur. Əli, bu onu göstərir ki, bunun təhlükəsizliyi ilə əlaqədar hər hansı bir müzakirə mövzusu yoxdur. Yəqin ki, gələcəkdə zaman içərisində dünyadakı tendensiyalara uyğun bir şəkildə ölkəmizdə də aidiyyatı qurumlar və eləcə də operativ qərarga dünyada var olan tendensiyaya uyğun addımları atacaq və bizlər də bunun şahidi olacaq. Bir son sualım olacaq, bu uşaqlarla bağlıdır. Hansı ki, bu yoluxmada körpələrin də sahib bu il fərqlidir, bir qədər çox oldu. Uşaqlar bir qədər 14-15 yaş çox. Hətta bu sayda biz bir fərq hiss edirik. Əvvəl deyirdilər ki, çox rahatdır, uşaqlar hiss olunmur, amma bu dəfələrdə oldu. Hiss olunan oldu, tanıdıqlarımızda oldu. Və bu peyvəndin uşaqlarda yaş həddinin Türkiyədə bildiyim qədərindən endirildi bir 12 yaşa qədər. Bəlbət. Bizdə o ehtimal gözlənilirmi? Necə hesab edirsiniz? Əlbəttə ki, dünyada olduğu kimi hər bir bizdə dünyadan təcrid olunmadığımıza görə dünyada var olan hadisələr, eləcə də ölkədə yoluxmanın miqdarı, hansı ölkədə ki artıq uşaqlara qarşı bu ilk Amerika Birləşmiş Ştatlarında görüldü. Reanimasiyalar bir anda doldu və hətta yataq tapmaq çətinliyi yarandıqdan sonra artıq labüd bildilər ki, yaşı aşağı indirsinlər. Çünki yaşın əslində endirilməsi ilə əlaqədar bir problem yoxdur. Hökumətlərin və dövlətlərin ən böyük problemi insan haqq, hüquq və azadlıqları ilə əlaqədar fərqli-fərqli qurumların peyvəndləməyə qarşı olan münasibətində orta yolu tapmaqdır. Amma o dövlətlər ki, görür ki, artıq real bir şəkildə həmin kütləyə qarşı böyük bir tibbi təhlükə var, o zaman artıq bəzən haqq, ədalət və hüquq azadlıqları ikinci plana keçmək məcburiyyətində qalır. Çünki deyir, bu tərəzinin bir qızıl ortası yoxdur. Burada mütləq bir şəkildə fayda və zərər hesablanaraq hər bir dövlət də əgər hər nə qədər peyvəndə qarşı fikir yürüdüb bu xəstəliyə inanmayan insanların haqqlarını qorumaq məsuliyyəti daşıdığı kimi bu xəstəlikdən göz görə-görə milyonlarca insanın xəstələnməsinə səbəb olub. İnsanların tələbatına qarşı da bir məsuliyyət daşıyır və dünya ölkələri də elə məqamlarda elmi tədqiqatlar ortaya çıxdıqca aşağı yaşlara düşəcəklər. Arzu edək ki, körpələr üçün təhlükə yaratmasın. Amma əmin olun ki, əgər dünyada artıq körpə uşaqların da bu xəstəliyə yoluxduqdan sonra onlar üçün həyati təhlükə təşkil edə biləcək problemlərlə dünya üzləşdiyi müddət içində eyni peyvəndlər hətta yeni doğulmuşlara qədər enə bilər. Bu, yəni, bunu bir mənfi xəbər kimi qiymətləndirməyə ehtiyac yoxdur. Bu, dünya tibbinin bildiyi və belə çətin vəziyyətlərdə tibb ekspertlərinin etmək məcburiyyətində qalacağı bir həqiqətdir və fürsətdən istifadə edərək bir daha kütləvi informasiya vasitələrində hələ də dolaşan bir suala cavab vermək istəyirəm. Buyurun. İstənilən peyvənd ki, davamlı soruşulur, tərkibi bilinməyən bir şeyi nə üçün istifadə olunur? Hı. Çox xahiş edirəm. Yəni, bunun bəzən cavab vermək insan ehtiyac belə duymur. Dünyada tərkibi bilinməyən bir peyvənd tarixdə nə olub, nə də bundan sonra olacaq, nə də. Bu peyvəndlərin hər bir şeyinin tərkibi də bilinir. Yox, ortalıqda spekulativ olaraq fərqli-fərqli düşüncələr, təməli səbəb şeyi bilinməyən, insanların daha çox marağını cəlb eləyən düşüncələri bir tərəfə qoyaraq bilməniz lazımdır ki, peyvəndlərin vermiş olduğu zərərlə onların faydası bir-birindən müqayisə olunmayacaq qədər milyonlarca dəfə fərq edir. Ona görə biz necə ki, davamlı bir şəkildə təkrar edirəm ki, biz hər hansı bir insanın yemək yeyərkən boğazına gedən bir tikə parçasından ötürü boğulma təhlükəsindən üz-üzə qalması nəticəsində biz dünya insanlığının yeməkdən imtinasına çağırış eləmirik ki. Ona görə də ola biləcək hər hansı bir hadisəyə görə, həm də sübuta yetirilməmiş düşüncələrə görə dünyada peyvəndə qarşı əks təbliğat aparmaq ən azından bugünkü reallıqda çox böyük təhlükədir
sırf bir köhnə tarixdən bir rəqəm demək istəyirəm. Poliomielit virusuna qarşı olan təbliğat Afrika ölkələrində insanlara qorxu yaradılması ilə birlikdə dünyada ölümlər bir il içərisində 2019'da 207 100 min. Yəni 207 min insan poliomielitdən həyatını itirdi ki, o da əvvəlki ilinə müqayisədə 2 dəfə çoxudur. Yəni bu qədər açıq aşkar bilinən hadisələrə qarşı mən düşünürəm ki, bugün hər bir cəmiyyətin üzvü sübuta yetirilməmiş şəxsi fərziyələrə görə ortalıqda dolaşan subyektiv bilgilərə deyil, rəsmi qurumların, hansı ki dövlətin də rəsmi qurumları dünyanın aparıcı institutları tərəfindən verilən tövsiyələrə uyğun məlumatları bizə ötürürlər. Bəli. Rəsmi qurumların bizə ötürmüş olduğu sübuta yetirilmiş obyektiv məlumatlarla öz həyatlarını davam etdirərək həm özləri üçün, həm sevdikləri üçün, həm də cəmiyyətimiz üçün təhlükə yaratmadan davam eləmələri, necə deyirlər, tövsiyə olunur və məsləhətdir. Təşəkkür edirəm Rəşidəm, qonaq gəldiyinizə görə və qeyd eləmək istəyirəm ki, bizim artıq bu sahədə həkimlərimizin də kifayət qədər artıq təcrübəsi də var. O çətin bir dönəmi demək olar ki, keçmişik və sizin də qeyd elədiniz ki, inanırıq ki, tezliklə bütün bu bəla üzərimizdən gedəcək və biz bu sahədə də qələbə çalacağıq. Təşəkkür edirəm qonaq gəldiyinizə görə, minnətdaram. Koronavirusdan danışdıq və çalışdıq ki, sizi maraqlandıran bir çox məsələlərə incəliyinə qədər cavab verə bilək. Təşəkkür edirəm, diqqətinizə görə sağ olun.